izleyiciler, hər vaxtınız xeyir. Xəbərlər bugün YouTube kanalından hər birinizi salamlayıram. Videomuzu maksimum bəyənib kanala abunə olun. Fenomen nağara ifaçısı Handevi Gündoğan evinin bağçasında yanaraq ölüb. Pravda Azlentazı sitədən xəbər verir ki, Antalya'nın Kəpəz rayonunda yaşayan və nağara çalarkən çəkdiyi videolarda fenomenə çevrilən 46 yaşlı Handevi Gündoğanın yanmış meydi tək yaşadığı fərdi yaşayış evinin bağçasında tapılıb. Sonuncu dəfə gecə yarısından sonra evinin qarşısında yandırdığı odunda isinərkən görüntülənən Gündoğanın ölümü ilə bağlı araşdırma aparılır. Onun evinin bağçasında yerdə uzanmış vəziyyətdə qonşuları tapıb. Xəbərdarlıq üzrə ünvana polis və sağlamlıq qrupları sövq edilib. Həkimlərin apardığı nəzarətdə Gündoğanın bədəninin tamamilə yandığı və öldüyü müəyyən edilib.